Müğənni Manap Ağayev maraqlı açıqlamaları ilə diqqətləri öz üzərinə çəkib. APA TV-nin efirində qonaq olan ifaçı adət-ənənələrimizə həsr olunan proqramda müzakirə zamanı köhnəlmiş mental düşüncələrə qarşı olduğunu bildirib. Bakirə olmayan qızı deyilsə evimə gəlin gətirmərəm. Amma həyat yoldaşı rəhmətə gedibsə, xasiyyətləri uyğun gəlməyib ayrılıbsa, problem yoxdur. Təki oğlum sevsin, qəbulumdur. Artıq cəmiyyət dəyişib. Belə şeylərə pis baxılmır, Ağayev deyib. Müğənni toydan sonra yengə faktorunu da qəbul edilməz olduğunu söyləyib.